الله أكبر, الله أكبر الله أكبر الله أكبر الله أكبر بسم الله الحمد لله والصلاة والسلام على رسول الله اللهم زدنا علما نافعا السلام عليكم ورحمة الله وبركاته هرمت لك وخوش الله إن شاء الله بزن كتاب uchinchi darsni o'qiymiz uchinchi <coughs> darsimizni mavzusi bo'lsa hariplarning yezilish turlari hariflarning yezilish turlari arab hariplari so'zning beshida o'ttirda oxirida va oyrim yezilishidab uch to'rt turlik yezildi ya'ni biz bir harf bilan to'nishishimiz ya'ni alfavit bilan to'nishshimiz yetarlik emas ekanmatl

qo'shilib kelishi mumkin biroq bu harifdan keyingi harif bu hariflarga nim qilmaydi ekan qo'shilmaydi ekan hurmatli o'quvchilar agar sizlar diqqat qilgan bo'lsanglar diqqat qilgan bo'lsanglar biz beshinchi ko'nikmada manashu bir biriga qo'shilmaydigan hariflarni qildi tanlab yezib so'zlarni yezib chiqdiq chunki buyerda sizlar qo'shib o'q qo'shib o'qishni o'rganmagan yani

sözün beşində oturdu, axırda və ayırım qanaq yazılıb gəldiyinə hərflərin əşinə e, bilən birinci tonuşub çıxışınla kərək, yadlaşınla kərək. Muşu əlifni məsələn bir e, nimləyə bir varaqı yazıp çıxışınla kərək, tolıq sözün beşində oturdu, axırda dep. E, Şundaqla b hərfinə məsələn b hərfinə sözün beşində oturdu da axırda Ayırı məzləşi deyib məşu b hərfinin nənqləşinəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyəyə Onun dinkeyin inşallah qışədəki bunu sözləni oxuya biləcəksiniz inşallah. Deməkçi bu atqınım aldı ilə hərflərlə ilə yaxşı tanışılıb çıxınlar. O hərfləri yəzənglə yazılan bəsənə texim isinlər saxlandı, yaxşı saxlandı. Onun dinkeyin bunu qışığı yazılan, misal retidi yazılan sözləni oxuya biləcəksiniz inşallah. Әнді мұштың біле біздің кей бүгінгі дәрсіміз тамам, бұл қысқы дәріс әлбәтті біз әм әріпіні мәге езіп боламаймыз әлбәтті бәді. Жүгірім сәккіз әріп ба, біз оның әмісін езіп түшендіріп боламаймыз. Сіләнің әң мұхим бұғыны есіңлады сақылайдыған мәселе, мұны алты әріпіні ядылышыңла керек. Вә boshdan oyoq alfavitni yezib chiqib har bir harf bilan o'zanglar to'nishib chiqishinglar kerak yoki bo'lmasa albatta ustoz bilan birga o'tirib to'nishib chiqishinglar kerak unindin keyin inshaolloh qishiq yezilgan so'zlarni o'qiy olasizlarko'dan ko'p rahmat alloh subhan taolo hammamizga foydali ilm ato qilgan bo'lsin vassalomu alaykum va rahmatullohi va barakatuh